Məsələn, birinci başlayaq Quran və sünnədə. Deməli, deyir ki, Peyğəmbər dedi ki, sizə iki ağır əmanət bıraxıram ki, bunlara sarıldığınızda əsla azğınlığa düşməyəcəksiniz. Bunlar Allahın kitabı və Peyğəmbərin sünnətidir. Burada bir şey toxunmaq istəyirəm öncə. Bax, üç versiyanın üçündə də Allahın kitabı var. Üçündə də var. Allahın kitabı və sünnət, Allahın kitabı, əhl-i beyt və yalnız Allahın kitabı. Üçündə də Allahın kitabı var. İndi onlar əlavə demək, deyil demək, indi inşallah bunu burada müzakirə edəcəm sizinlə. Baxın, sünnət kəlməsi Quranda 14 kərə keçib. Yalnız Allah üçün işlənib. Yəni, Peyğəmbərin sünnəti yoxdur. Sünnət qayda qanundur. Bu kainatı yaradan Allahdır. Bu dini göndərən Allahdır. Bir şey bilin ki, Allah bu dinin ortağı deyil. Allah bu dinin sahibidir, ortağı deyil. Siz düşünürsünüz ki, dində qanunları Peyğəmbər qoyur, Allah da onun ortağı sayılır. Xeyr, Allah Peyğəmbərin ortağı deyil. Allah heç kimin ortağı deyil. Bu dinin sahibi Allahdır. Kainatı yaradan da Allahdır, qanunları qoyan da Allahdır. Ona görə Allah bu dinin ortağı, bu dinin sahibidir. Onun ki, həm kainatda qayda qanunlar Allah qoyub, həm bu dində də qayda qanunlar Allah qoyub. Sünnət kəlməsi mən sizi çox yormaq istəmirəm, sadəcə ayələrin yerindəyəm, üzünüz baxarsınız. Alimlan surəsinin 37-ci ayəsi, Nisa surəsinin 26-cı ayəsi, Ənfal surəsinin 38-ci ayəsi, Hicr surəsinin 13-cü ayəsi, İsra surəsinin 77-ci ayəsi, Kəhf surəsinin 55-ci ayəsi, Əhzab surəsinin 38-ci ayəsi, Allahın qanunlarına gəlib gedən haqqında Allahın qanunları belə idi. Əhzab surəsinin 62-ci ayəsi, Allahın qanunlarına heç bir dəyişiklik tapa bilməzsən, sünnətullah keçir orada, Fatir surəsinin 43-cü ayəsi, Qafir surəsinin 85-ci ayəsi, Fətih surəsinin 23-cü ayəsi. Yəni, bu ayələr göstərir ki, Quranda sünnət kəlməsi yalnız, yəni qayda-qanun kəlməsi yalnız Allah üçün işlər. Allahın kainətdə, təbiətdə qoyduğu qayda-qanunlar. Bu, Peyğəmbər qayda-qanun qoyarmış. Qayda-qanun Allah qoyur. Peyğəmbərin özü belə Allahın qayda-qanuna tabidir. Və bu sünnət qavramı hardan gəldi? Düşdü bu ümmətin içinə. Baxın. Yahudilər Musa Peyğəmbərdən sonra Mişna və Qamara yazdılar. Mişna və Qamaranı siz ərəb dilinə tərcümə edin. Mişna hədis deməkdir. Qamara isə sünnə deməkdir. Çox maraqlıdır. Burada maraqlı budur ki, məsələn, sünnələr hədis və sünnədirlər. Yəni, eyni Yahudilərin Mişna Qamarası. Bu təsadüf deyil. Vallahi təsadüf deyil. Siz Tövratı oxuyun. Mən vurğu vururam bunu həmişə. Niyə hədis və sünnə deyirlər? Çünki onlar Yahudilərin Mişna və Qamarasında yazdıqlarını hamısını kopyaladılar. Yəni, kəsə və göstərəm, yenə misal Allahla bağlı, inancla bağlı. Allahın əli, ayağı, gözü, qulağı, Allahın ayaq altısı, Allahın oturduğu yer, Allahın cismə bənzəməsi, insanın Allah şəkilində olması. Məsələn, Buxarıda, Müslümdə keçən hədis dedir ki, Allah insanı öz surətində yaratmışdı. Tövratda da belə şey keçir ki, Allah insanı öz surətində yaratmışdı. Daşqala, cariyəlik, məndən Allahı görmək və s. və ilaxır. Yəni, bu hədis və sünnə deyilmə səbəb odur ki, Yahudilərin Mişna və Qam arasında bu ad təsadüf deyil. Bu ad bilərəkdən qoyulub. Bunun başında da, mən qəti deyə bilərəm ki, bunun başında olan şəxs İslamın içində bu hədis və sünnə qavramları Yahudilərdən kopyalayıb, İslamın içində, müsəlmanın içində sahib İslamı darmadağın elə başında gələn şəxs Əbu Hüreyrədir. Yəni, Əbu Hüreyrəni hamınız tanıyırsınız. Bu şəxs Yahudi olub. Siz, məsələn, Buxarıda ən çox hədis ondan gəlir. Ümumiyyət sünnələrdə ən çox hədis ondan gəlir. 5700 nisənin hədisdə. Yəni, bir şəxsdən, düşünün, bir şəxsdən 5700 nisə hədis nəql etmək. Hələ ki, səhih deyilən var, yəni deyilməyənləri nə qədərdir. Bir insan, normal bir insan, 5700 hədis. Siz səhər yedinizi yaddan çıxarırsınız. Mən sizə soruşsam ki, 10 il bundan qabaq, başınıza nə hadisə gəlib, yadınıza düşünmək. Və yaxud mən sizə bir saat bundan qabaq bir söz deyim, bir saat sordum ki, mən sənə dediyim cümləni təkrar elə. Siz nə qədər o sözü kəsəcəksiniz, nə qədər o sözü dəyişdirəcəksiniz orada, yerini dəyişdirəcəksiniz. Çünki insan belədir də, insan unutqandır. Ona görə insan deyilir. Unutqan olduğu üçün insan deyilir.
diqqət edin. Sünnilərdə bu baxın bu Allahla bağlı bu belə deyim mənasız inanclar, peyğəmbərlə bağlı inanclar, məsələn Tövratda deyir Süleyman peyğəmbər bütlərə səcdə edirdi. Buxarinin özündə də misal üçün keçki Məhəmməd peyğəmbər Nəcm surəsində Lat Mənat üzrə ayəsini oxuyur. Orda bütpərəstlərin bütlərinə səcdə edir. Bunlar hamısı baxın hardan gəlib? Yahudilərdən gəlib. Ona görə Mişnava qamara deyirlər. Bunların başında da Əbu Hüreyrə. Çünki baxın bu sünnilərdə Əbu Hüreyrədən nəql olunan hədislər hamısının dayanağı yahudilikdir. Burada məsələn çox maraqlıdır ki, Buxarının özündə buna bağlı işarələr var ki, bu Kəbul Əhbar Əbu Hüreyrənin müəllimi yahudi olub. Tövratı çox gözəl biri olub. O Buxar şey Əbu Hüreyrənin öyrətdiyi üçün o da o nağılları gəldi ki, peyğəmbər dedi, peyğəmbər dedi. Yəni kənd səvədi ki, ona görə Ayşe xanım bazardığı qədər onun hədislərini düzəliş eləyirdi. Çünki yahudilikdə qadınları alçaltdıqları üçün Əbu Hüreyrə o nağılı gətir bura salmaq istəyirdi ki, peyğəmbər dedi ki, üç şeydə uğursuz vardı, atda, qadında və ya evdə. Ayşe xanım düzəliş eləyir ki, əslində ki, peyğəmbər ki, cahiliyyət dövrünün inancı bu idi. Yəni o oradan götürən nağıllar gətirirdi, İslam'a salırdı. Ona görə bu Mişna qamarı kopyalandığı üçün bu hədis və sünnə deyir. Bu ad boş yerə deyilməyib. Bu ad boş yerə deyilməyib.